Xoş gördük əziz tamaşaçılar. Kisəl İnternet Televiziyasının dəyərli izləyiciləri, bir daha hər birinizi siyasi baxış verilişində salamlayıram. Əziz tamaşaçılar, bugün verilişimizdə Azərbaycan və Ermənistan liderləri arasında keçiriləcək görüşlə bağlı müzakirələr aparacaq. Təbii ki, studiyamızın qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru professor Elman Nəsirovdur. Elman müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Elman müəllim, bildiyimiz kimi dekabr ayının 15-də belə deyək ki, Brüsseldə görüş nəzərdə tutulubdu, məlum görüş nəzərdə tutulubdu. Daha sonra məlum olub ki, noyabrın 26-sında Soçi görüşü də nəzərdə tutulubdu. Ümumiyyətlə, görüşdən gözləntilər nələrdir və görüşün əhəmiyyəti barəsində istərdim sizin fikirlərinizi öyrənək. Əvvəla onu qeyd edeyim ki, bu haqqında sizin bu dəqiqə bəhs etdiyiniz görüş nə dekabrın 15-i, nə də noyabrın 26-sında deyil, noyabrın 9-u və 10-unda olması gözlənilirdi. Səbəb nədir? Çünki həmin gün müharibənin bitməsi ilə bağlı, münaqişənin bitməsi ilə bağlı, atəşkəslə bağlı, hərbi əməliyyatların dayandırılması ilə bağlı tarixi bir sənəd imzalanmışdı. 2020-ci il 10 noyabr tarixində. Üç dövlətin rəhbərləri orada imzasını atmışdı. Bunun bir illiyi idi. Bundan sonra biliriz ki, yanvar ayının 11-də 2021-ci ilin cari növbəti bir görüş olmuşdu, Moskva görüşü. Bu arada da baş nazirlərin müavinləri səviyyəsində bir komissiya yaradılmışdı, üç tərəfli komissiya. Məqsəd də kommunikasiyaların, deməli, nəqliyyat əlaqələrinin bərpası ilə bağlı məsələlər idi. Və indi sadəcə üçüncü görüş həmin o hərbi əməliyyatların dayandırılmasının birliyinə təsadüf etməli idi. Ermənistan o kapitulyasiya aktını imzalamasının birliyinə təsadüf etməli idi. Ancaq həmin gün baş vermədi. Azərbaycan tərəfi hazır idi. Aha. Rusiyanın təşəbbüsü idi, deməli, hazırdı. Amma Ermənistan baş naziri bundan yayındı. Yayındı və yayınandan sonra isə hələ bu az imiş kimi noyabr ayının 16-sında növbəti hərbi əməliyyatı başlandı. Hətta bəziləri biraz da qabağa gedib, bəzi ekspertlər deyirlər ki, 3-cü Qarabağ müharibəsini başlayır. Hətta belə suallar qoyuldu. Və suallar yarandı ki, görüşdən imtina eləyən Paşinyanın birdən-birə noyabrın 16-sında belə bir hərbi avantür yaratması nədən qaynaqlanır? Axı bu variant nəzərdən keçirilmirdi. Bütün tərəflər danışıqlardan bəhs etdiyi bir məqamda yenidən müharibə başlayır. Belə biraz mənasız, məntiqsiz proseslər idi. Amma təhlillər bu qənaətə gəlmə əsas verdi ki, bu addımı ilə Paşinyan bir neçə istiqamətdə ölkə daxilində və xarici siyasi məsələlərini üstünlük əldə etmək istəyib. Ona belə gəlib ki, belə bir addımın atılması onu üstünlük gətirə bilər. Hansı üstünlüyü? Birincisi, niyyəti daxilidə ona təzyiq göstərən müxalifətlə bağlıdır, revanşistlərlə bağlıdır. Onlarla bağlıdır. Yəni, göstərmək istədi ki, o prinsipialdır, qətiyyətlidir, güzəşdə getmək niyyəti yoxdur. Çünki onu ittiham edirlər ki, yəqin ki, növbəti bir kapitulyasiya imza atacaq. Yəni, belə bir fon yaratmaq istədi. İkincisi, məlum oldu ki, o bu addımı atmaqla gözəl bilirdi ki, o hansı gücü var, hansı ordusu var ki, o Azərbaycan kimi güclü bir ordusu olan dövlətin qarşısına dayansın. Elə gücüm var idi, o zaman dayanardım da, imza atmazdım məlum sənədən. Deməli, belə bir addım atmaqla o revanşistlərin Ermənistan silahlı qüvvələrindəki olan nümayəndələrini şübhələndiyi, etibar etmədiyi nümayəndələrini prosesdən uzaqlaşdırmaq istədi, tərk silah eləmək istədi və məlum oldu ki, Karapetyan, Ermənistan Müdafiə Naziri, hələ yaz vaxtında, yaz aylarında söyləyirmiş ki, Paşinyanın hakimiyyətdən uzaqlaşdırma vaxtı gəlib çatıb. Yəni, faktiki olaraq açıq və gizli şəkildə Paşinyanın əleyhdarı kimi çıxış edilmiş. Və bu növbəti məğlubiyyət, 16 noyabr məğlubiyyəti, ona imkan verir ki, artıq Karapetyanı təzir edəsin, onu tərk silah eləsin. Və bunun ardınca digər istisna deyil ki, güc qurumlarında digər həbslər də baş versin, vəzifədən uzaqlaşdırmalar olsun. Yəni, ikinci bu. Üçüncü niyyəti o idi ki, Rusiyanı bu prosesə qatsın. Yəni, Azərbaycanla hərbi əməliyyatları başlayıb və sərhəddə başlayıb, daha Qarabağ söhbəti yoxdur, sərhəddə gedir. Sərhəddə getdiyindən 1997-ci ilə Rusiya-Ermənistan hərbi yardım haqqını müqavilən işə salsın, kollektiv təhlükəsi müqaviləsi təşkilini işə salsın ki, 44 günü müharibə Qarabağda gedirdi. Amma bu Ermənistanla sərhəddə gedir, Azərbaycan-Ermənistan sərhəddinə daxil olub, Ermənistan ərazilərini zəbt edir.
ki Rusya bu prosesə qatsın. Və eyni zamanda Rusiyanı bu prosesə qatmayanda Rusiyanı itham eləsin ki, siz Azərbaycanı müdafiə edirsiniz, nəinki bizi və belə olan vəziyyətdə digər həmsədirləri Fransa və Birləşmiş Ştatların olan sülh məramlı qüvvələrinin regiona gətirilməsindən bağlı mümkün şərait yaratsın. Kürəsi, yəni neçə başlı kombinasiyalı oyun oynamaq istədi. Onlar heç birisi baş vermədi və belə kombinasiyalı oyunlarının biri də oydu ki, Brüsseldə onsuz da şərh tərəfdaşlıq proqramının Azərbaycan da özvüdü, Ermənistan da özvüdü. Bu görüş baş tutsun və nəticə itibarilə Qərbin bu Qarabağ münaqişəsi prosesində iştirakı artıq yenidən bərpa olunsun. Çünki bilirsiniz ki, müharibə dövründə və sonraki danışıqlarda Qərb iştirak eləmirdi. ABŞ və Fransa yox idi. Oradan da Rusiya idi və Türkiyə əsas oyunculardan biridir. Bəli. Və beləliklə, Fransa və ABŞ sülh məramından gətirilməsi də onun xəyalında tutduğu məsələlərdən biridir. Bir yazıram, iki yaddaşımdadır. Bax, bu, təxminən bu məntiqlə. Və bunlar hamısı bu avanturaların heç bir nəticəsi olmadı. Və dekabrın 15-dəki bu deməli görüşlə bağlı onu söyləyim ki, düzü çox sayılı suallar yaranırdı ki, doğrudan mı Moskva, Kreml münaqişənin tənzimlənməz prosesində daha möhkəm mövqeyə malikdir, Ermənistanın ciddi təsir imkanları var, doğrudan mı Soros'un adamı olan Paşinyan tənzimlənmə prosesində Qərbi Brüsseli cəlb edə bildi, doğrudan mı 10 noyabr tarixində Moskvada keçiriləcək görüş 15 dekabrda Brüssel görüşündən əvəz olundu. Evet. Bu suallar yaranmışdı. Doğrudan mı Moskva geri çəkildi? Doğrudan mı mövqələri zəiflədi? Doğrudan mı əldə etdiyi mövqələri tutub axıra kimi müdafiə edə bilmədi? Bu kimi suallar var idi. Amma sualların tezliklə cavabı da verildi. Evet. Bəlli oldu ki, Rusiya 15 dekabr görüşünü gözləmək niyyətində yoxdur. Bəli. Və artıq 26 noyabra Soçidə görüş təyin edilib. Bu iki görüşü müqayisə etsək, əvvəla müqayisə edəndə bu nəticəyə gəlmək olur ki, dekabrın 15-də keçiriləcək görüşü təşkil edən tərəfə baxın. Bunu Avropa İttifaqı təşkil edir, düzdür. Avropa İttifaqı bu münaqişənin tənzimlənməsi prosesində heç bir zaman tərəf olmayıb. Tərəf ATT Minsk qrupudur. O olub. Avropa İttifaqı isə münaqişə tənzimlədikdən sonra, münaqişə başa çatdıqdan sonra öz tövbəsini vermək niyyətin, layihələrinə, nə bilim, cürbəcür proqramlarına, iştirak, maliyyə dəstək və s. vaxtı ilə də vəd edib. Və bu nöqtəyi nəzərdən Avropa İttifaqının bu proseslərdə indi fəal olması bəzi deməli, məsələlərə o üzə çıxarıb. Birincisi, məlum olur ki, Avropa İttifaqının eyni zamanda onun əsas üzvlərinin biri Fransada, həmsədri dövlətdir. Birbaşa Azərbaycan Prezidenti və Ermənistan Başnazirinin Brüsseldə iki tərəfli görüşünü keçirmək potensialı olmayıb. Onlar şərh tərəfdaşlığı proqramı çərçivəsində hər iki dövlətin siyasi lideri gəlir, bu tədbirə qatılır. Qatılan vaxt unikal şansdır. İkisi də gəlibdir, onsuz da düzdür, tədbirə gəliblər. Və belə olan vəziyyətdə təşəbbüsdən çıxış edir ki, elə onların görüşünü keçirsin. Deməli, bu görüş, bu sammit çərçivəsində keçirilən görüşlər, tədbirlər çərçivəsində həm də bu var. Amma Putinin keçirdiyi görüşdə, onun təşəbbüsünün bu həm də söhbəti yoxdur. O da birbaşa bu məsələdir. Yaranan sualların cavabı da əslində, Rusiya ilə bağlı yaranan sualların cavabı da Soçidə keçiriləcək. Bəli, bəli. Görüşdə. Yəni, burada da həm də Putin filan tədbirlər keçirir və həm də bu görüş keçirir, söhbəti yoxdur. Bu görüş sırf post-münaqişə dövrünün həllini gözləyən məsələlərinin bağlı. Fərq əsas bundadır ya. Brüsseldə çox şey müzakirə olunacaq. Həm də bu məsələlər müzakirə olunacaq. Amma Soçidə yalnız bu məsələ müzakirə olunur. Brüsseldə onu keçirən Avropa İttifaqı o münaqişənin həllində tərəf deyil. Üç həmsədirdən biri deyil. Onun bir ölkəsi orada həmsədirdir. Və o ölkə ki, indi biz ona toxunacaq, qeyri-obyektiv və ermənipərəst mövqeyə malikdir. Düzdür? İndi biz ona toxunarıq. Amma Rusiya isə həmsədir dövlətdir. Eyni zamanda münaqişənin dayandırılması, müharibənin dayandırılmasının əsas tərəflərdən biridir, təşəbbüskarıdır. İki görüşü də o keçirir, ikisində sənədlər imzalanır. Bu nöqtəyi nəzərdən Brüssel görüşündə nə isə ciddi bir razılaşmanın imzalanacağına deyil, daha çox Soçiyə diqqətləri yönəlir. Çünki Ermənistanın Rusiyadan son dərəcə ciddi asılığı var. Bu bəlli həqiqətdir. Və indi daha çox diqqət mərkəzində olur ki, yaxşı Soçidə nələr müzakirə olunacaq? Yəqin ki, ilk növbədə müzakirə olunan məsələ bu deməli
iki dövlətin sərhədlərinin delimitasiya və demarkasiyasından bağlıdır. Paşinyan dünənləri mətbuat konferansı keçirdi online. Və orada qeyd elədi ki, heç bir halda bu görüşdə, Soçi görüşündə delimitasiya və demarkasiya ilə bağlı nəticələrin təsdiqlənməsi olmayacaq. Yəni nəticələr yoxdur. Söhbət bu problemin həlli ilə bağlı komissiyanın yaradılmasından gedir. Komissiya. Bir komissiya olsun ki, delimitasiya və demarkasiya məsələlərini tənzimləsin. Bu məsələ. Eyni zamanda məlum oldu ki, Paşinyan Zəngəzur dəhlizi ifadəsini dilinə gətirmək istəmir. 10 noyabr sənədində nəqliyyat kommunikasiyalarının bərpasından söhbət gedir. Ermənistan, Azərbaycan ərazisindən İrana və Rusiya çıxsın. Dəmir yolu ilə, avtomobil yolu ilə. Azərbaycan, Ermənistan ərazisindən keçməklə çıxsın Naxçıvana. Düzdür? Bu razılaşma var. Naxçıvana çıxmaq məsələsində Zəngəzur dəhlizi ideyasını Azərbaycan irəli sürüb. Və Cənab Prezidentin carinin 7 iyul tarixli sərəncamında Şərqi Zəngəzur iqtisadi rayonu yaradılıb. Və Paşinyan Zəngəzur ifadəsindən inan ki, dilinə gətirmək istəmir. Dəhlizdən danışır, yoldan danışır, amma Zəngəzur ifadəsi işlətmir. Onda bir fobiya var ki, Zəngəzur deyiləndə, bu təkcə Şərqi Zəngəzur deyil. Bu Zəngilan tərəf deyil təkcə. Bu həm də qərbi Zəngəzurdur. Bu Zəngəzur dəhlizdə gəlir keçir, o həmin o 40 kilometrli ərazi Ermənistanda, o qərbi Zəngəzur ərazisindən keçir. Bunların canında bunu özləri bunu müxalifət, bunu revanşçılar bir arada qızışdırırlar ki, Azərbaycan Zəngəzur dəhlizini işə salan kimi bu həm də qərbi Zəngəzurun gələcəkdə artıq Azərbaycan tərəfindən tutulmasını gətirib çıxara bilər. Qərbi Zəngəzurun Şərqi Zəngəzurun birləşməsini gətirib çıxara bilər. Bu kimi ifadələrini erməni ictimai fikrini zəhərləyirlər. Halbuki Azərbaycan heç kimin torpağında gözü yoxdur. Bizim Ermənistan torpağında gözümüz yoxdur. Baxmayaq ki, tarixi Azərbaycan əraziləri, bəli, bu həqiqətdir. Biz öz tarixi ərazilərimizə qayıdırıq, amma tankla qayıtmırıq, topla qayıtmırıq, təyyarə ilə, pualarla qayıtmırıq. Biz orada dinc yolla, iqtisadi əlaqələrindən, kommunikasiya əlaqələrindən, əməkdaşlıq əlimizi uzatmaqla qayıdırıq. Hansı ki, bu daha çox onlara lazımdır. Fərqi başqa bir qayıdışdır bu. Və belə olan vəziyyətdə indi Paşinyan bu təzyiqləri görür, həm də belə bir informasiyanı yayılırlar ki, Paşinyan Soçi görüşündə, nə bilim, Brüssel görüşündə 3 sadəcə növbəti kapitulyasiya aktını imza atacaq və s. Bu kimi deməli manipulyasiya ilə məşğuldurlar. Ancaq hər halda mənim bu subyektiv fikrimdir. Brüssel görüşü də bu münaqişə həlli ilə bağlı prosesə azca da olsa tövbə verilsə, niyə də keçirilməsin, niyə də iştirak olmasın. Ancaq mənə elə gəlir ki, əsas qərarlar, əsas yekun sənədlər bu daha çox Rusiyanın vasitəsilə keçirilən görüşdə olacaq. Və iki sənəd artırıb, bu sadəcə üçüncüdür və hər görüş növbəti sənədi imzalanmasına yekunlaşıb. Və mənə elə gəlir ki, bax bu delimitasiya, demarkasiya bağlı məsələlər, Zəngəzur dəhlizi ilə bağlı məsələlər, dəhliz məsələləri, sonra minalanmış ərazilərin dəqiq dürüst xəritələrin Azərbaycana verilməsi, çünki orada 75% yalan xəritələrdir, qeyri-dəqiq xəritələrdir. Azərbaycana dəqiq dürüstün verilməsi, sonra etimad mühitinin formalaşması. Bilirsiniz ki, bunu Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel qeyd elədi ki, artıq aparılan danışıqların nəticəsində Ermənistanın müdafiə naziri ilə Azərbaycan müdafiə naziri arasında birbaşa kontaktların yaradılmasına razılıq əldə edilib. Yəni, gələcəkdə bu hərbi insidentlərin qarşısını almaq üçün müdafiə naziri heç kim gözləmədən telefon danışığı aparsın. Dərhal münaqişənin bir arada insidentlərin qarşısını alınmaq üçün belə birbaşa əlaqələr çox mühümdür. Bu razılaşma var və istisna deyildir ki, bugünə müdafiə naziri arasında birbaşa əlaqə varsa, sabah xaricilə nazirlər arasında ola bilər. O birisi gün nəqliyyat nazirləri arasında ola bilər. Fikir verirsiniz, artıq bu təmaslar deməkdir də. Hava məkanları hər iki ölkə açıb bir-birinin təyyarələri üçün. Və nəticədə xalq diplomatiyası ola bilər. Əvvəllər olub cəhdli, amma sonra nəticəsiz olub. Yəni, məqsəd odur ki, etimad mühit formalaşsın. Nazirlər telefonla danışır, tutaq ki. Nazirlər sonra görüşə bilir, təkcə xaricilər nazirlər deyil. Həm də digər nazirlər görüşürlər. Sonra xalq diplomatiyası, ziyalılar görüşürlər, ünsiyyətdə olurlar, gediş-gəliş, mümbit şərait və bunun ardınca da dövlət başçıları səviyyəsində görüşlər və artıq böyük sülh sazişinin imzalanmasına bağlı mümbit şəraitin təmin edilməsi. Fikir verirsiniz, belə çox kombinasiyalı bir gedişatdır və bunlar nəticə etibarilə həmin o gözlənilən tarixi sənədi imzalanmasını gətirib çıxara bilər.
Həm də bilirsiniz, yəni biz büdcə toxunacağıq. Azərbaycan bugün hərbi büdcəsi daha da artdı, daha böyükdür. Yəni bu Ermənistan üçün siqnaldır ki, yəni siz xəyallarla yaşamayın, utopiyayla yaşamayın. Birdən xəyalınıza gələr ki, nəsə yenə üçüncü bir müharibə törədəsiniz. Bilin ki, bu sizin sonunuzun başlanğıcı ola bilər. Yəni biz həm güclənirik, həm güclənirik, həm də güclərin axı ürəyi geniş olur. Zəiflər terrorizm yolunu seçirlər. Güclər isə qəlbən geniş olur. Biz güclü olaraq əlimizi uzadırıq zəifə. Deyir ki, nəyə bu taliyyənin işidir? Biz əbədi qonşularıq. Düzdür. Nə biz kösəsi deyilik, nə siz kösəsi deyilsiniz. Qonşular isə əbədi düşmən ola bilməzlər. Əbədi düşmənçilik mümkün deyil. Ona görə yəni əməkdaşlıq yolu. Həm də burada birinci məsələ də var. Yəni bizim tamaşaçılarımız bunu bilsinlər ki, Ali Baş Komandanımız Cənab İlham Əliyev dəfələrlə qeyd edir ki, bəli əməkdaşlıq yolunu seçmişik. Biz o səhifəni bağlayırıq. Yeni səhifə açılır Ermənistan, amma burada çox incə bir məqam var. Nə Xocalı soyğununu unuda bilmərik, nə Ermənistanın vandalizmini, barbar hərəkətlərini unuda bilmərik. Azərbaycanın tarixi, mədəni, irsini məhv etmək siyasətini unuda bilmərik. Bu qədər biz şəhidlər vermişik. Biz bunu unuda bilmərik. Qazilərimiz var çox sayılı, unuda bilmərik. Və eyni zamanda, yəni biz bunları bilə-bilə, yaddaşımızda həkk eləyərək, o qan yaddaşında saxlayarak, genetik kodla növbəti nəsillərimizi ötürərək, biz onun da fərqində olmalıyıq ki, biz qonşuyuq və qonşuların əbədi düşmənçilik olmaz. Bu reallıq budur. Aydındır. İlman müəllim, daha bir mühüm məqama diqqət çəkdiniz. İstərdim onunla bağlı fikirlərinizi öyrənim. Fransanın qərəzli mövqeyi ilə bağlı siz nə söyləyərdiniz? Bax, münaqişənin tənzimlənməsi prosesində görürsünüz, yəni Rusiya tərəfinin fəallığı, görüşlər, növbəti görüşlər, Avropa İttifaqından müəyyən təşəbbüslərin çıxışları və s. Bu vəziyyətdə ATƏT-in Minsk qrupu nə qədər sönük davranışı bəllidir. Deməli, ATƏT-in Minsk qrupu üzərinə götürdüyü missiyanı yerinə yetirə bilməyib. Bunu etiraf edib, özü-özünü bıraqsa, bu unikal variantdır, əla variantdır, ən optimal variant budur. Etiraf edən kişi kimi ki, mən 30 ilə yaxın müddət ərzində öhdəliyimə götürdüm, biraz sən yerinə yetirə bilmədim, mən qərəzsiz olmalıydım, mən tərəfsiz olmalıydım, mən obyektiv olmalıydım, bacarmadım bunu. Etiraf eləsin və ATƏT-in Minsk qrupu ya bıraxılsın, ya da ki, onun bir üzvü açıq-aşkar ermənipərəst mövqədə dayanan Fransa ATƏT-in Minsk qrupunu tərk eləsin. Bu tərk eləyəndən sonra dövlətlərin dostu ola bilər, düşməni də ola bilər. Fransa ATƏT-in Minsk qrupundan çıxandan sonra Ermənistanın bağrına bassın, üzündən, yanağından öpsün, desin ki, əlin qoysun kürəyinə, desin ki, sənin dostunam, qardaşınam, öz işidir. Amma ATƏT-in Minsk qrupu tərkibində zəhmət çəkib bunu etməsin. Edəndə Minsk qrupunun nüfuzu sıfıra inir. Və belə olan vəziyyətdə o quruma olan etimad da son dərəcə aşağı olur. Və bu günlər siz iki sahil televiziyası olaraq bunu bugün ölkəmizdə bir soruğu keçirsəniz ki, ATƏT-in Minsk qrupuna sizin etimadınız, etimad sıfır səviyyəsində olacaq. Və bunu yəni özləri də bilirlər və özləri dərk edib bu addım atsalar daha yaxşı olardı. Ancaq addım atmırlar, buna cəsarətlərə çatmır və erməni-pərəst mövqədə dayanmada davam edirlər. Müharibə dövründə Fransanın prezidenti Macron faktiki olaraq ermənidən çox erməni oldu. Həmin dövrdə Paşinyan ermənidir, bəllidir. Amma Macron Paşinyandan çox erməni oldu. Bəlkə həm də Macron bu davranışı ilə Guinness-in rekordları kitabına düşə bilər. Dünyanın heç bir siyasi lideri bu və digər dövlətə rəğbətini ifadə eləmək üçün özünün bəyanatlarını onun dilində vermir. Hətta ki, Macron öz fransız dilini qoyub erməni dilində Ermənistanın dəstək mesajları yazdırır Twitter səhifəsində. Bu, biabırçılıqdır. Prezidentin məlum mövqeyi, parlamentinin həm Milli Asambleya, həm də Senat, hər iki palatası erməni-pərəst mövqe, bunların merləri erməni-pərəst mövqe, yerli bələdiyyə orqanı hamısı erməni-pərəst mövqədə, bunu açıq şəkildə ifadə edirlər. Açıq şəkildə. Üstəgəl, mənə elə gəlir ki, 2022-ci ilə gəlməyən az qalıbdır. 2022-ci ildə biz Fransanın Ermənistana olan rəğbətinin, hüsn rəğbətinin biz bəlkə bunu pik nöqtəsini görəcəyik. Bəlkə həm də hər bir fransız liderləri, siyasi partiya liderləri və deputat olmaq istəyən namizədlər biz fransız yox, biz erməniyik deyəcəklər. Onu etsələr, mən buna təəccüblənmərəm. Şəxsən mən təəccüblənmərəm. Gələn illəri Fransada prezident seçkilərdir. Macronun nüfuzu çox aşağıdır. Hətta Marie Le Pen əsas radikallardan biridir. Sağ, ultra sağ partiyanın rəhbəridir. O hətta bunu üstələyib. Respublikaçıların nüfuzu ondan üstündür.
bu şey Makranla. Ve böyle olan vəziyyətdə erməni, necə deyirlər, lobbisin və diasporundan bəlkə həm də o seçki kampaniyasını erməni dilində apardı. Mən buna təəccüblənmərəm. Əgər Makran eşitsəniz ki, prezident seçkilərində öz seçki kampaniyası erməni dilində aparır, bütün müraciətlərini erməni dilində eləyib, mən buna təəccüblənmərəm. Çünki təki seçkilərdə uçsun. Və gələn illəri biz ermənipərəst siyasətinin nəzərdə pik nöqtəsini görə bilərik. Ona görə də belə həmsərin olduğu ATƏT-in Minsk qrupundan siz nə gözləyirsiniz? Və ən başlısı odur ki, bunlar ən çox da qoyduqları məsələ statusla bağlı məsələdir. Status yox deyil, status məsələsi vaxtı ilə var idi. O zaman ki, Azərbaycan prezidenti Ermənistan başnazirinə, prezidentinə o zaman deyir ki, bəli, biz Dağlı Qarabağ ən yüksək status verməyə hazırıq. O zaman idi. Nə vaxt ki, bizim 3000-ə qədər şəhidimiz yox idi, nə vaxt ki, bizim bu qədər qazimiz yox idi. Yəni, bütün bunlardan sonra, bu 44 günü vətən müharibəsindən sonra yeni tarixi reallıq fonunda ki, biz ərazi bütövlüyümüzü bərpa etmişik. Biz niyə görə onlara status verməliyik? Bu qeyri-mümkündür və Cənab Prezidenti belə söylədiyim kimi iki dənə mühüm qərar var. Bir Qarabağ İqtisadi rayonu ilə bağlı, bir də Şərqi Zəngəzur İqtisadi rayonu. Bunlar da var. Ona görə də ümumiyyətlə gələk bizim bizlə siyasi dialoga girən, müraciət edən tərəflər, beynəlxalq təşkilatlar Dağlı Qarabağ istilahından ifadəsini imtina etməlidirlər. Yoxdur daha belə bir ifadə. Var Qarabağ İqtisadi rayonu. Reallıq budur. Və indi bu reallıqda gəl danışqınla ki, ay status, nə bilim, nə, bunlar boş xülyalardır, bunlar absurddur, amerikanlar buna nonsens deyirlər, bu nonsensdir və bunu dərk etməlidirlər. Dərk etməlidir və hesab edirəm ki, Paşinyan ilk növbədə onu bilməlidir ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevə danışıqlara gedərkən cümləni yəni statusundan başlasa deməli danışıqlar olmayacaq. Olmur, bitmiş olacaq. Çünki mövqe bəllidir, özdə bir şey də qeyd edeyim. Bunu mənə eləyək ki, Ermənistan cəmiyyəti də, Ermənistan ictimaiyyəti də. Paşinyan hamıdan yaxşı bilir ki, Azərbaycan Prezidenti, Ali Başkomandan İlham Əliyev bir şey dedisə, onu demir. Əgər dedirsə, o artıq qanundur, artıq prinsipial və qətiyyətli mövqədir. Dedirsə, deməli olacaq. Dedir ki, status olmayacaq, deməli olmayacaq da. O məsələn, boş ilə niyə qaldırırız? Deməli, niyə görə bunlar Minsk qrupunun ikinci nəfəs vermək istəyirlər? Fransanın timsalında ən azı, ABŞ-da bir çox halada manevr eləyir. Onun da elə Ermənistanın əksəri iki başlı danışırdı çox zaman, o xanım səhvələr var. Deyirdi ki, Dağlı Qarabağın status məsələsi və s. Yəni, bu artıq münaqişə dövrünün həllini gözləyən məsələlərin qarşısında şlaqbaum atmaq deməkdir. Yoxdur belə bir söhbət. Status söhbəti yoxdur. Ancaq söhbət var əməkdaşlıq mühitinin bərpası ilə bağlı. Bu da kommunikasiyaların bərpası ilə gedir, bu delimitasiya, demarkasiya məsələlərindən gedir, bu xəritələrlə bağlı məsələlərdir, etimad mühitidir, bu xalq diplomatiyasıdır, bu təkcə prezidentlər səviyyəsində deyil, təkcə xarici işlər nazirlər səviyyəsində deyil, həm də digər qurumlar səviyyəsində əməkdaşlıq mühiti yaranmasından gedir, ziyalıların ünsiyyətindən gedir. Yəni, elə bir etimad mühidir ki, nəticədə sərhədlər müəyyən olunub, delimitasiyası da bəllidir, demarkasiya, demarkasiyanın ikinci mərhələsi, sonuncu mərhələsi. Əvvəl bəzən görürəm ki, hətta Paşinyan özü öz çıxışlarında deyir ki, demarkasiya və delimitasiya yoxdur. Əvvəl delimitasiya gəlir, demarkasiya, delimitasiyanın sonuncu mərhələsi, ikinci mərhələsidir, bitirən mərhələsidir. Əvvəl delimitasiya deyilməlidir. Və sonra demarkasiya gəlir, artıq dirəklər bastırılır, xəttə məftillər çəkilir, artıq demarkasiya mərhələsidir. Və məsələ məhz bu cür həllini tapmalıdır. Bunlar həllini tapandan sonra siz təsəvvür edin ki, hava məkanlarımız açıq, təyyarələrin uçuşu təmin edilib. Siz təsəvvür edin ki, Zəngəzur dəhlizi işə düşürüz. Ermənistandan gələn qatarlar və avtomobillər Azərbaycan ərazisindən keçir, İrana gedir, Rusiyaya gedir. Bizim dəmir yolundan qatarlarımız gedir Naxçıvana, avtomobillərimiz gedir Naxçıvana. Olan təhlükəsizlik təmin edilir, düzdür. Nazirlər səviyyəsində təmaslar, telefon danışıqları, ünsiyyət, insanlar arasında ünsiyyət və s. Bunlar hamısı o böyük sülh sazişini imzalamaq üçün çox mümkün şərait təmin edir. Bu dediklərimiz olmadan hansı sülh sazişindən söhbət edə bilər? Və indi biz bunu hesab edəm ki, hətta sizin bu verilişin başlığına da çıxara bilərsiniz bu ifadəmi. Biz müharibəni udmuşuq. İkinci məsələ sülh udmağımızdan gedir. İnşallah. Elman müəllim, daha bir mövzuya istərdim toxunaq. Təbii ki, günümüzün aktual mövzularından biridir ki, dövlət büdcəsi zərfi Milli Məclisdə müzakirəyə çıxardı. İkinci oxunuşda artıq müzakirəyə çıxarıldı. Ümumiyyətlə, hansı xərclər nəzərdə tutulur? Hansı istiqamətlərdə, hansı xərclər nəzərdə tutulur? Aydındır. Bəli, əvvəla onu qeyd edeyim ki, elə birinci və ikinci danışdığımız məsələdən bağlı olaraq, dünyanın müharibələr tarixi göstərir ki, müharibələrdən çıxandan sonra dövlətlərin büdcəsi aşağı düşür. Bəli.
gelirler aşağı düşür, xərclər de aşağı düşür. Ve Azərbaycan dövlətinin gücünün bu etirafıdır, həm də təsdiq edir ki, biz pandemiya ilə müharibədən çıxmışıq, post-pandemiya dövrünə daxil oluruq, həm də uğruna çıxmışıq. Biz müharibədən çıxmışıq, 2-ci Qarabağ müharibəsindən, biz post-müharibə dövrünə daxil oluruq. İki müharibədə birisi, nə burada həm də maliyyə xərcləri deməkdir. İki müharibədən çox böyük maliyyə xərcləri çəkən dövlətin prinsip etibarilə büdcəsi aşağı ola bilər. Prinsipçi ola bilər, həm də anlaşılan, məntiqidir. Amma Könül xanım, müstəqil Azərbaycan dövlətinin 30 illik tarixi var, ən böyük büdcə. İndi bundan sonra Azərbaycan dövləti kim ki deyir zəif dövlətdir, deməli onun özü zəifdir. Azərbaycan güclü dövlət. İfadəsi de elə dediyim bir misalda bunu görmək olar. Heç bir zaman Azərbaycanın gəlirləri 27 milyard manat olmayıb. Heç bir zaman xərclərimiz 30 milyard manat olmayıb. Təsəvvür edirsiniz, bu nə deməkdir? Və həm də bir şey də sizə söyləyeyim, indi Azərbaycanın həm büdcəsinin yanaşı, Azərbaycan sosial-iqtisadi inkişaf strategiyası hazırlanır. Tam hazır vəziyyətdədir, təsdiqini gözləyir. 2022-2026-cı illər, 5 il ərzində bütün qədəşlər görüləcək. Bu büdcəsi imkanı olan dövlət bunu eləyə bilərdə. Təbii. Və hesab edirəm ki, burada əsas məsələlərdən də biri, İlk növbədə istənilən büdcə, bax indi orta statistik Azərbaycanlı, belə jurnalisti götür, müəllimi götür, həkimi götür. Büdcədən danışarkən mən sizə açıq səmimi söhbət edəndə, birinci ağızda gələn nə olur? Mənim maaşım necə olacaq? Bəli. Mənim güzaranım 2022-ci ilə necə olacaq? Əvvəlki ildə nə fərq olacaq? Bu büdcə nə dərəcədə sosial yönümlüdür? Bəli. Daha çox maraqlandıran sualları. Heç bir zaman Könül xanım Azərbaycanın müstəqillik tarixində heç bir zaman büdcənin 46.4% sosial yönümlü olmayıb. Yəni 100 manat pulun, hər 100 manatın 47 manata yaxını ancaq gedəcək sosiala. Fikir verirsiniz, bu heç bir zaman olmayıb. Məsələn, 2020-ci ilin büdcəsində müqayisə elinmə daha düzgündür. Niyə? Çünki o büdcə 2019-cu ildə təsdiqlənib. 2019-da 2020-ci ilin büdcəsi təsdiqlənib. Və biz onda bilmirdik ki, 2020-ci ildə pandemiya olacaq. Düzdür? Bəli. 2020-ci ilin büdcəsində 38.9% sosial yönümlüdür. Pandemiyanın olmadığı büdcədə, biz onu 2019-da təsdiqləmişik, 38.9. İki müharibədən çıxmış dövlətdə isə artıq 46.47-yə yaxın. Bu artıq ifadə edəyiz də düzdür. Heç bir zaman Azərbaycanda təhsil sahəsi, strateji sahəsi bu qədər vəsait ayrılmayıb. 13%. Fikir verirsiniz? 13%. 13% azdır yoxsa çoxdur? Bunu müqayisə eləmək üçün deyirəm. Azərbaycanın büdcəsində ən birinci yerdə gedən sahə, sosial yönümdən sonra da ikinci yerdə gedən sahə bu hərbi xərclərdir. Çünki biz müharibə vəziyyətində olan dövlət idi, torpağın işğal altında idi. Və bizim bu dəfəki hərbi büdcəmiz, bizim bütün büdcəmizin 15%-dir. Fikir verək, büdcəmizin 15%-in hərbi xərclər, büdcəmizin 13%-i təhsil xərclər. Təhsil təxminən təhlükəsizlik məsələlərə qədər, o səviyyəyə gəlib. Bəli, bərabər dedim. 3.9 milyard manatdır. Təhlükəsizlik xərclərimiz, hərbi xərclərimiz, bu gəlib çıxıb 4.5 milyard manata. Dollarla belə 2.7 milyard. Dollar. İndi 2.7 milyard dollar avtomatik sual yaranır ki, yaxşı, bu Ermənistan dövlətində vəziyyət nəzərdir ki, bu 2.7 dolların vəziyyətini biləkdə. Ermənistanın 2022-ci ildə hərbi büdcəsinin 725 milyon dollara qaldırma hədəfləyiblər. 725 milyon, yəni 1 milyarda çatma olan böyük arzusudur, böyük niyyətidir. Onu edə bilmirlər, onu gələcək illərə saxlayıb, o da alın səhər. Amma Azərbaycanın büdcəsi 2.7 milyard hərbi büdcəsi. Onlarda 1 milyard deyil, bizdə 2.7. Təxminən 3 dəfədən çox onlardan bizim hərbi büdcəmiz artıqdır. Və eyni zamanda bizim deməli kənd təsərrüfatı prioritet sahədir, 3.3% ilə ayrılıb. Elm sahəsidir və s. Yəni, bu məsələlərə xüsusi diqqət var. Və inanırıq ki, Azərbaycanın, məsələn, İqtisadi İnkişaf Nazirliyinin bir prognozunu söyləmək istəyirəm. 2022-ci ildə Azərbaycanda ümumi daxili məhsulun artımı 3.9% prognozlaşdırılır. 3.9. 2022-ci ildə bizim ümumi daxili məhsulumuzun 86.6 milyard manata çatacağı. Getdikcə 100 milyarda yanaşırıq da, yaxınlaşırıq, prognozlaşdırılır. Valyuta, demək, beynəlxalq valyuta fondu isə hesablamalarına görə 2022-2026-cı illərdə, bəyat dediyim o strategiya ki yoxdur, həmin illərdə təxminən 3%-lik dünyada ümumi daxili məhsul artımı gözlənilir. Azərbaycanda bu 4%,
Qeyri neft sektorunda 5%, turizmdə 48% prognozlar, yəni bu cür artım gözlənir. Yəni bu onu göstərir ki, Azərbaycan hədəfləri olan dövlətdir. Biz 2022-ci ildə bizim mövqelərimiz daha da güclənəcək, əhalimizin rifahı daha da artacaq. Və Cənab Prezidentin 16 oktyabr tarixli sərəncamı var, əhalinin sosial rifahının qorunma sahəsinə əlavə tədbirlər haqqında. Və orada da bütün deməli təqaüdlərin, bütün pensiyaların, bütün müavinətlərin, əmək haqlarının artırılması məsələsi Nazirlər Kabineti qarşısına qoyulub ki, təkliflərinizlə çıxış edin Milli Məclisə verin. Və ona görə də Milli Məclisdə bütün bu kateqoriyada olan maaşların, təqaüdlərin, pensiyaların 20-40% həcmində 20-40% həcmində artımı gözlənilir. Bu da oradan da böyük nəticədir və bir daha onu göstərir ki, Azərbaycan sosial dövlətdir, sosial yönümlü dövlətdir və Cənab İlham Əliyevin ölkə prezidentinin müəyyən etdiyi siyasətin mərkəzində Azərbaycan vətəndaşı. Məsələn, o sözü demək istəyirəm ki, təşəkkür edirik İlham müəllim, ətraflı müzakirələrə görə, şərhlərə görə bir daha siz minnətdarlığımızı bildiririk. Siz də sağ olun. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bu gün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor İlman Nəsirov idi. Sağ olun, gələn görüşlərə dək.